Ham hər vaxtınız xeyir olsun. Dəyərlı kanal izləcilərimiz, Masazır qəsəbəsində əla bir yerdə yerləşən belə bir gözəl həyət evimiz çıxıb satışa. Evimizin yeri əla bir yerdə yerləşir. Gözəl bağı, bağatı var. Bar verən meyvə ağacları var. Evimiz ümumilikdə 6 otaqdan ibarətdir. Sənədi kupçadır, tam mülkiyyətdir. Evin həyətinə giriş qapzasıdır bu. Ev şəxsi özü üçün tikilən bir evdir. Evimizə bağ-bağatıdır. Hörmətli izləyicilərimiz. Evin iki tərəfdən balkon var. Burada həyətində belə bir vesetqası var. Gözəl bir bağı var evi. Biz indi onu balkondan da sizə çəkib təqdim edəcəyik. Burada kombi aparatının yeri nazarda tutulubdur. Kombinin aparatı burada yerləşir. Evimizin digər Xarici görünüşü göstərək sizə təkrarən. Evin iki balkonu var, hörmətli izləcilərimiz. Gördüyünüz kimi ətrafı tam olaraq yaşıl məссивdir. Evimiz ümumilikdə, hörmətli izləcilərimiz, 6 otaqdan ibarətdir. Tam olaraq qoşa daşdır. Monolit betondan tikilibdir. Biz indi keçirik evin daxili ilə tanış olaraq. Buyur izləyə bilərsiniz. Hörmətli zəhlərlərimiz, gördüyünüz kimi evin giriş dəhlizidir. Dəhlizin girişinə sağda bir yataq otağı burada yerləşir. Burdan isə ikinci mərtəbəyə çıxan pilləkandır. Dəhlizimizin sol tərəfində bizim geniş belə bir işıqlı qonaq otağımız var. Gördünüz kimi, qonaq otağının tavanıdır bu. Ev məhsul spekton üzərində tikilibdir. Burda isə bizim hamam otağımız ayrıdır. Ayaq yolusu ayrıdır burada gördünüz kimi. Bu isə hamam otağıdır. Evin əlavə maşın üçün garajı da var. Hörmətli izləcilər, birbaşa maşın garaja keçir, garajdan isə evin içərisinə daxil olmaq mümkündür. Bu isə bizim mətbəximizdir. Gördüyünüz kimi, mətbəxdən həyətə də çıxış var. Mətbəxinin tavanıdır bu. Geniş belə bir mətbəxi var, çox genişdir. Və indi biz keçək. İkinci mərtəbəyə çıxaq, otaqlarla tanış olaq. Buyu bilərsiz. Hörmətli izləcilər, bu ikinci mərtəbənin trəcan qafəsidir. Gördüyünüz kimi geniş bir əhəliyyə var ikinci mərtəbədə bax 4 dənə yataq otağıdır. Bu bizim ikinci mərtəbədə yerləşən hamam otağımızdır. Gördüyünüz kimi geniş bir hamam otağı var. Burda isə bizim bir yataq otağımızdır. Evin qiymətində də razlaşma olacaq. Videomuzu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun üçün videolarımızı görə biləsiniz. Tavanıdır bu. 2-ci mərtəbədə yerləşən ikinci bir yataq otağımızın tavanıdır. Bu isə bizim 3-cü bir yataq otağımızdır. yeniş belə bir otaqları var. Və burda üçüncü yataq otağımızdır. Burdan isə balkona çıxışdır. İndi biz keçib digər balkona evin ətdə olan ağacları biz sizə təqdim edək. Bağana baxa bilərsiniz, hörmətli izləyicilərimiz. Gördüyünüz kimi bu bər verən meyvə ağaclarıdır. Evin qızına məxsusdur, öz həyatıdır. Geniş belə bir həyatı var. Bir şəxsi öz üçün tikən bir evdir. Evin qiyməti bizim nömrəmiz videomuzun altında göstəriləcək. orada sabre ya izlediğiniz için teşekkür ederim